diyerek. Emek ve Halinin Sosyal Müdafiyesi Nazirliği daha 50 min nəfər üçün bir dəfəlik vəsaiti köçürüb. Bununla da ödəniş edilən şəxslərin sayı 400 minə, bu kateqoriyadan olanlara ödənilən ümumi vəsaitin məbləği isə 76 milyon manata çatıb. Xatırladaq ki, bir dəfəlik ödəmələrin verilməsinə aprelin 9-undan başlanıb və proses hər gün davam edir.